Respublikamızda pambıq sənayesi inkişaf etmişdir. Azərbaycan bir çox sosial iqtisadi rayonlarında pambıq inkişaf etdirilmişdir. Əli Mücazola! Bura gəl! Bu nə mədəniyyətsizlikdir? Təhsil ocağına! Qarşı bu nə mədəniyyətsizlikdir? 10 dəqiqə gecikmişsən. Xeyr, icaz olmaz. Çıx tərk elə buranı. Belə mədəniyyətsizliklər adamı sıxır. Respublikamızın bir çox təsərrüfat sahələri inkişafdadır və buna görə də qeyri-neft sənayesini... Məxud edəcəz olar. Necə yəni əyək yolu? Ay vicdansız! Tənəfüs nə üçündür? Belə işləri görmək üçündür. Dərs oxumaq üçündür. Xeyr, nə işiniz var? Tənəfizdə görün. Bax, indi gedə bilərsiniz. İmtihanın qaydalarıyla tanış olduq. İmtihan başladı. Buyurun, uğurlar. İmtihanda köçütmək halı olmasın. Birbirinə baxmaq halı olmasın. Tam şəffaf şəkildə keçiriləcək bu imtihan. Ey mədəniyyətsiz! Sən özün üçün edirsən bunu. Sən onu kör edirsən. Bu nədir? Ayıb olsun səni kimi şagirdə. Çıx, imtihandan qovulursan sən. Çıx! Çıx! İmtihan səni kimi tələbələr ayıb olsun. Azərbaycanda qeyri-neft sənayesi inkişaf etdirilir. Bunun üçün taxıl sahələri, bir çox meyvə çiləyir. Hadi, zəng vuruldu. Nə olsun zəng vuruldu? Axı, nə olsun? Axı, elm, təhsil. Bunlar maraqlı olmalıdır sənin üçün. Yoxsa təhsildə qaçıb oca bizə getmək deyil. Ayıb olsun. Heyf, təhsil önəmlidir. Təhsil, gələcəyin qurulması üçün. Heyf. Salam uşaqlar. Salam əlim. Necəsiniz? Siz necəsiniz? Çox sağ olun, mən də yaxşıyam. Ceyhun, bu nə saçdır belə, bu nə vitfasondur, şu özünə vermişsən. İndi belə modlu da məlim. Axı, məktəbin əsas düzümü var, stili var, sadəliyi var. Məktəb sadəliyi sevir. Bu nədir? Axı, bu nədir? Get! Bunu qırtdırmamış gəlmə. Yox, sözüm onu qayçı ilə qırtacaq. İndiki uşaqlardır.